Salam değerli izleyiciler. Videonu beğenip kanala abone olun ki videodan daha çok insan məlumatlansın. Önceden teşekkürler. Vasif Talıbov daha bir vəzifəsini itirdi. Foto Naxçıvan Muxtar Respublikası Ali Məclisinin keçmiş sədri Vasif Talıbov daha bir vəzifəsini itirib. Qaynar Info xəbər verir ki, o hakim yeni Azərbaycan Partiyasının Naxçıvan Muxtar Təşkilatının sədirliyindən də çıxarılıb. Bu barədə hələ ki rəsmi açıqlama verilməsə də, YAP-ın rəsmi web səhifəsində Naxçıvan Muxtar Təşkilatı ilə bağlı bölümdə sədir vəzifəsi boş göstərilib. Bundan əvvəl orada Vasif Talıbovun adı qeyd olunmuşdu. Güman ki, Vasif Talıbovun sədir postunu itirməsi ilə bağlı yaxın günlərdə YAP-ın rəsmi açıqlaması yayılacaq. Məlumat üçün deyək ki, YAP-ın Naxçıvan Təşkilatı 1995-ci ildə təsis edilib. Vasif Talıbov həmin ildən təşkilata sədirlik edirdi. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.